FETÖ təriqətinin rəhbəri Fətullah Gülənin qardaşı oğlu Səlahəddin Gülən Türkiyə Milli Kəşfiyyat Təşkilatının keçirdiyi əməliyyat nəticəsində xaricdən tutularaq ölkəyə aparılıb. Bu barədə Anadolu Agentliyi öz mənbələrinə istinadən bildirib. Bildirilir ki, FETÖ PDY-nin məhsulları arasında bir çox adla qohumluq əlaqələri olan Səlahəddin Gülən FETÖ liderlərinin təlimatı ilə təşkilata yaxın strukturun köməyi ilə xaricə qaçırılmışdı. O, silahlı terror təşkilatına üzv olmaq ittihamı ilə axtarışda idi.